Şərirli İsfəndiyar kimi tanınan iş adamı İsfəndiyar Axundovun oğluna məxsus olduğu deyilən 10AA665 dövlət nömrə nişanlı Mercedes-Benz S-Class avtomobili ilə bağlı açıqlama verib. Axundov ölkəyazı açıqlamasında sözü gedən avtomobilin ona və ya ailəsinə məxsus olmadığını bildirib. Bizdə ondan da bahalı avtomobillər var. O nə avtomobildir ki, yazılanlara fikir vermək lazım deyil. O avtomobil bizə məxsus deyil. Əgər bizim olsaydı, onu gizlətməzdim. Xatırladaq ki, ötən gün iqtisadçı alim Quba Divadoğlu sosial şəbəkədə Brabus şirkəti tərəfindən xüsusi qaydada yığılmış super avtomobil modeli Mercedes-Benz S-Class-ın şəklini paylaşaraq onun kimə məxsus olması ilə bağlı izləyicilərə sual ünvanlayıb. Bu avtomobil xüsusi qaydada yığılıb, 8 silindri var, mühərrikin həcmi 5912 kvadrat santimetrdir. 850 at gücünə malikdir. Maksimal sürəti saatda 350 kilometrdir. Avtomobilin zavod qiyməti 381.000 dollar və hazırki məzənnə ilə 650.000 manatdır, deyə iqtisadçı yazır. Qaynar infoya daxil olan məlumata görə bu bahalı avtomobil tikinti maqnatı Şərirli İsfəndiyar kimi tanınan İsfəndiyar Axundovun oğluna məxsusdur.